Ses Azerbaycan'da görüşürük. Mübarize başlansın. Tam men istiyor. Pozisyalarda mene ateşe tutacak. Yalnız doğma nəğmələr səslənəcək. Ay deyil, vay deyil. Aldı sazına görə Aşıq Samirə nə dedi? Mən burdan salamat getmək istəyirəm. Mən çox peşmanam ki, mən dönmədim. Biz itirdik. Həyat davam edir. Ses Azərbaycan, doğma nəğmələr. 6 yanvar saat 21:30-da.